Salam əziz şagirdlər, dəyərli abituriyentlər, xoş gördük sizləri. Buraxılış imtahanından sonra ilk dəfə olaraq sizlə üzbəyüzəm, yəni sizlə bir video paylaşıram və bu videoda nədən danışacağıq? Təbii ki, bugün hamınıza lazım olan qaymaq kimi bir proqram lazımdır ki, o proqram üzrə hazırlaşasınız və gedib orada qəbul imtahanında partladasınız. Və bu videonu sona qədər izləyin, sizlərə təqdim edəcəyim həm Azərbaycan dilindən, həm ədəbiyyatdan möhtəşəm bir proqramımız var, təkrar proqramı. O proqramla siz də oxuya bilərsiniz. Təbii ki, əgər kanalımız sizlər üçün faydalıdırsa, videomuz sizin üçün dəyərlidirsə, nə etmək lazımdır? Bir tık vurursunuz, videomuzu bəyənirsiniz, kanalımıza abunə olursunuz və sonra izləməyə davam. Deməli, nə edirik uşaqlar? Belə bir şey var, qarşınızda möhtəşəm bir sürət proqramı deyim. Bu bizim sürət qrupunun proqramıdır. Yer gəlmişkən ona da qoşula bilərsiniz. Nömrəmiz də buraya yazaq. 070 535 35 55. Hamısı 5. Arada 3'lər də var, özüm elə deyirəm. Nəysə ki, deməli nömrəyə yazıb sürət qrupumuza və eyni zamanda sınaq qrupumuza da qoşula bilərsiniz. Əgər siz təbii ki, müəllim yanına gedirsiniz, özünüzün müəlliminiz varsa, onlar sizə onsuz da proqram üzrə təkrarlətdirəcəklər. Amma yox, hər hansı bir səbəbdən getmirsinizsə, eyni zamanda bəlkə sizə bu proqram daha cəlb edici görünürsə, o zaman nə edə bilərsiniz? Qoşula bilərsiniz sınaq qrupumuza, daha doğrusu sürət qrupumuza və eyni zamanda sınaq qrupumuza. Burada görürsünüz, baxın, qarşısında bir sınaq, seçmə suallar, sınaq, seçmə suallar falan var. Bu təbii ki, sınaq qrupumuz üçün də keçərlidir. Amma dərslərin keçilməsi, eyni zamanda üzbəyiz sual cavablar, sonra nə bilim mövzuların izahı, belə deyək. Bunlar ancaq sürət qruplarımızda olur. Amma dediyim kimi, təbii ki, onu sizin müəllimləriniz də eləyir. Bəziləriniz təbii ki, hazırlığa gedirsiniz və onu təbii ki, müəllimlər eləyir, amma sizə sınaqlar lazımdır. Düzdürmü? O zaman sınaq qrupumuza qoşula bilərsiniz. Bu başqa məsələ. Uşaqlar, deməli belə, bax, bu proqramı mən sizə həm Telegrama da keçə bilərsiniz. Orada yəqin ki, kanala atacağım. Yazarsınız Rəşad Hümbətov ad soyad görürsünüz. Orada axtarırsınız. Kanalda yəqin ki, bu proqramı qoyacağım. İstifadə edə bilərsiniz. Açıq-açığına istifadə edə bilərsiniz. Bax, birinci ədəbiyyatdan giriş eləmişkən elə ədəbiyyata baxaq, sonra keçək Azərbaycan dilinə. Baxın, görürsünüz, martın 10-u, mayın 19-u. Bu arada siz bu proqramla oxuya bilərsiniz. Məsələn, 12 martda başladınız, start verdiniz. Deməli, şifahi xalq ədəbiyyatı, aşıq yaradıcılığı, sonra 14-ündə qədim dövr Azərbaycan ədəbiyyatı, Kitab-ı Dədə Qorqud dastanını vərəqlədiniz, keçdiniz. Vərəqləmək yoxdur, yəni dərindən oxumaq lazımdır. Sonra keçirsiniz digər mövzular, nə isə ki, buradan da baxa bilərsiniz. Belə gəlirsiniz, hara qədər? Düz may ayının 19-una qədər. Yəqin ki, may ayının axırıncı 10 günlüyündə imtahanınız olacaq. Təbii ki, o dövrə qədər siz artıq proqramı, ədəbiyyatı, koskoca ədəbiyyatı bitirmiş olursunuz. Belə deyək, bu ədəbiyyat üzrə proqramımızdır, uşaqlar. Dediyim kimi, bugündən artıq biz görürsünüz tarixi. 12 mart, sabah deyiləm 12 mart deyəsən. Sabahdan başlayırıq biz sürət qrupumuza. Orada biz bununla gedəcəyik. Siz də bundan eləyə bilərsiniz. Bu gördüyünüz bir sınaq var bütün dərslərdə. Bunun hamısının video izahları var bizdə, təbii ki. Siz də, yəni, təbii ki, bəlkə özünüzdə sınaq yoxdur. O zaman müəlliminiz sizə işlədə bilər, ya da qoşula bilərsiniz sınaq qrupumuza. Çox ucuzdur. Sınaq qrupu, yəni, cəmi 25 manatdır, baxın. Sınaq qrupu cəmi 25 manatdır. Azərbaycan dilindən ayrıca, ədəbiyyatdan ayrıca həftədə 3 dənə sınaq atırıq sizə. İzahları video şəklində var, baxa bilirsiniz. Sınaqlar da nədir? Dövlət İmtahan Mərkəzinin əvvəlkinin qəbulları. Sonra OTK-nın sınaqları. Bəzi kurslar deyəndə daha çox deyəndə Kaspinin əsas sınaqları. Çünki o daha çox MİQ nə idi? Qəbula uyğundur. Onları işləyirsiniz. Burada da bizim seçmə suallarımız var. Seçmə suallarımız. Seçmə suallardan da istifadə edirik. Müxtəlif topluları qoyuruq qabağımıza. Qəbula hansı daha çox düşə bilər. Onları sizin üçün seçirik, işlədirik. Nəysə. Deyəsiniz, müəllim, proqram təqdim etməkdən çox reklam oldu. Ay müəllim, belə oldu, elə oldu. Nəysə, bu ədəbiyyat. Axırda da belə bir şey var da, bax görürsünüz.
və qəbulda yüksək nəticə. Partladısınız özünüz. Özünüz işləyin də, oturun oxuyun da, valla. Bax, oxuya bilərsiniz, qəşəng. Yəni bu proqramla mən Azərbaycan dilinə sizə təqdim edeyim. Burada ədəbiyyat yazılmağına baxmayın, bura Azərbaycan dilidir. Xoş gəlmişsiniz Azərbaycan dilinə. Deməli belə, 11 mart, yəni bugündən başlayır, 15 mayda partladıb bitiririk. Belə bir proqramı siz də istifadə edin. Baxın, mən sizə təqdim edirəm proqramı. Oxuya bilərsiniz, buradan da oxuya bilərsiniz. Lap nə vaxt ürəyiniz istədir, tarixi özünüz üçün cədvəl tutun, müəllim bunları deyib, ardıcıl şəkildə öyrənin geçsin də. Düzdür, burada məsələn bəzi şeylər var, orfoqrafiya 500 söz, bu sırf bizim özümüzdə olan bir şeylərdir. Seçmə suallar, nə bilim, sınaqlar, qəbullar. Bunlar belə. Uşaqlar, bax, indi dediyim kimi, bundan çox şey eləyə bilərsiniz. Əlavə mən sizə indi məsləhətlər verəcəm, çalışacağım ki, nələr eləyə bilərsiniz, məsələn, yaxşı nəticə olmaq üçün. Bax, götürürsünüz, özünüz də toplulardan, fərqli testlərdən, məsələn, bir bölməni qutardınız, tutaq ki, fonetika bölməsini qutardınız, bir 30 dənə test, bir testdən, bir topludan, bir 30 dənəsinin birindən, bir 20 dənəsinin birindən, bu şəkildə bir 60-70 dənə o bölməyə aid qəşəng testlər işləyə bilərsiniz. Özünüz evdə hazırlaşırsınızsa, məsələn, heç bir qrupa qoşulmursunuzsa, bunu eləyə bilərsiniz. Fonetika söz yaradıcılığını təkrar elədiniz, ondan sonra keçirsiniz, məsələn, özünüzdən suallar seçirsiniz müxtəlif testlərdən, onları işləyirsiniz və belə deyim də, bu şəkildə özünüzü təkmilləşdirirsiniz. Yəni, daha çox sınaq işləmək, daha çox qəbul formatında sınaqlar işləmək sizə lazımdır. İndi təbii ki, yenə deyirəm, mən bir növ o olmasını, müəllim burada özü qrup açır ona görə. Yəni, qoşulmasanız belə canınız sağ olsun, məsələ o deyil. Yəni, deməyim odur ki, bu proqramla işləyin. Bax, burada görürsünüz, tez bir zamanda bitirirsiniz. Həm də məsələ odur ki, bəzi şagirdlər ümumiyyətlə proqram bilmir. Belə eləyək də, başlayır bir yerdən, deyir, sabah fonetikanı oxuyaram, nə bilim, o birisi gün leksikanı oxuyaram. Belə bir gəlir, imtahan qabağı heç nəyi çatdırmayıb. Amma siz görürsünüz nə qədər sıx cədvəllə işləməlisiniz. Hələ biz bu qədər sıx cədvəllə, baxın, gəlib aprel, may ayının 10-una, may ayının 10-unun 15-inə bitiririk. Düzdürmü? Belə bir şey. Siz də bundan gedin. Yəni, ardıcıl olaraq bundan işləyə bilərsiniz. Belə, konkret olaraq dediyim kimi, bax, fonetika, leksika, söz yaradıcılığı, feil, yəni hər bir bölməyə vaxt ayırmalısınız. Əvvəl oxuduqlarınızı unudun. Yəni, onlar təbii ki, sizə kömək olacaq. Amma yeni təkrar eləmək lazımdır. Baxın, bir mövzunu bilsəz də, bilməsəz də, qoyun qabağınıza kitabı, həmin bölməni təkrar eləyin, həmin bölməyə aid sınaqlar işləyin və s. Yəni, əgər yenə deyirəm, siz də bu proqramla, bu sürət qrupundan və yaxud da ki, sınaq qrupundan işləmək istəyirsinizsə, o zaman nömrələrimiz bu videomuzda da var. Bayaq da demişik, videonun əvvəlində var. 070 535 35 55. Qoşula bilərsiniz, bizlə işləyə bilərsiniz. Yəni, biz sizə eləyə bilərik bu proqramı. Biz də dərslərdə həm dərsin izahı, məsələn, fonetikanı keçdik, fonetikanın izahı, leksikanın izahı, ismin izahı, sifətin, sayın izahı, bunları qısa şəkildə, özü çox da, nə bilim, sait samit yoxdur, daha vacib, daha lazımlı, testdə nələr düşür, ən çox onları izah edirik, ən çox onlar üzərindən seçmə suallar işlədirik. Yəni, siz evdə də, ev şəraitində bunu eləmək üçün mən sizə bu proqramı təqdim elədim ki, uşaqlar, yəni, belə bir şey eləyə bilərsiniz də, yəni, dağa daşa düşməyin. Oturun, yaxşıca qoyun qabağınıza kitab dəftərinizi tökün, başlayın. Çünki sonra gec ola bilər, imtahan qapımızı döyür, may ayı imtahandır və nə etmək lazımdır? Hazırlaşmaq lazımdır. Yəni, belə deyim də, sizin yatdığınız vaxtı düşünün ki, kimsə hazırlaşır. Məsələn, mən bir şagird tanıyıram, deməli belə, adam məndəki sınaqları, mənim şagirdimdir. Deməli, bizdə burada sınaq çoxdur da, yəni sınaqları işləyib buraxılış öncəsi. Mən özüm sınaq qrupu açmışam, düşünün də bir. Özüm sınaq qrupu açmışam, Respublikanın hər yerindən bizə qoşulan var və həmin vaxtı bizim bir şagird məndəki sınaqların hamısını işləyib deyə, artıq yeni sınaq istəyir də, belə deyim. Qoşulub bir başqa müəllimin sınaq qrupuna ki, Rəşad müəllimdən axı doyub, Rəşad müəllim bu qədər sınaq işlədib. Nəysə, məndən də gizlədir. Mən də dedim ki, sonra nəysə eşitdim, bildim. Dedim, canın sağ olsun, qoşul, sən işləmək istəyirsən. Yəni, mən sənin qabağına sət çəkim ki, işləmə. Yəni, qoşulmaq istəyirsən, qoşul. Kimin sınaq qrupuna qoşulursan, qoşul. Çünki, belə deyim də, bizdəki sınaqları bitirib artıq. Adam bitirib.
nə qədər çox sınaq varsa, onun hamısını bitirib. Yəni dərs boyu da işlətmişik. Artıq buradakiləri bitirib deyə yenisini istəyir. Bizdə də tükənməz deyil də təbii ki. Məsələn, bir 50-60 dənə ən azı buraxılış sınağı falan var. Blok 80 dənədir məsələn. O sınaqları qəbula kimi biz işlədəcəyik uşaqlara. Axıra yaxın daha kütləvi şəkildə işlədəcəyik. Hə, amma adam yenə də doymayıb işləyib. Hə, yəni bu cür kitab dəftərdən doymaq lazım deyil uşaqlar. Siz yatdığınız zaman nə ola bilər? Başqaları oxuyur. Bura bir yarış meydanıdır. Düşünün. Yarış meydanıdır. Kim daha çox önə gedəcəksə, o da daha çox nəticə əldə edəcək. Yəni düşünün ki, yüzlərlə şagird gedir. Bir 500 nəfəri tutaq ki, 600-dən yuxarı toplayır. Bir 2000 nəfəri 500-dən yuxarı toplayır. Bu nəyin nəticəsidir? Bugün çox əmək sərf etməyin. Çalışın. Yəni, belə deyim də, qılıncınızı yerə qoymadan bugündən başlayın artıq oxumağa. Çünki sonra gec ola bilər. İmtahan qabağı o qədər şeylər baş verir ki, həm yay gəlir, istidir, filandır. Ona görə bugündən etibarlı tutun işinizi. Başlayın, oxuyun geçsini. Oldu uşaqlar. Onsuz da canlımız olacaq, canlılarımız olacaq. Məsələn, imtahan öncəsi sizə dəstək olacaq. Ona görə kanalımıza mütləq abunə olursunuz. Videomuzu bəyənirsiniz və dediyim kimi, həm WhatsApp ödənişsiz qruplarında linkləri var burada, videonun altında. Eyni zamanda Telegram kanalımıza da keçə bilərsiniz. Elə Telegramda başda yazıb axtarsanız Rəşad Ümbətov, ən qabaqda mən çıxacam. Belə. Oldu. Uğurlar hər kəsə. Bol-bol şans.